Salam dəyərli izləyicilər. Bugünkü maşınımız 2000-ci ilin Çeşkasıdır. Maşınımız gördüyünüz şəkildə bezular bir şəkildə təqdim olunur. Maşınımızın diskləri, təkərləri ideal, yaxşı vəziyyətdədir. Maşınımızın ümumi görüntüsü bu şəkildədir. Maşınımızda lük sistemi mövcuddur. Maşınımız 2.0 kompres benzin motoruna malikdir. Gördüyünüz kimi maşınımızın ümumi hissəsi bu şəkildədir. Maşınımızın salonuna keçdikdə maşınımızın ümumi texniki heyəti hər bir işlək vəziyyətdədir. Maşınımızın salonu gördüyünüz kimi parça salondur. Gördüyünüz kimi ümumi texniki heyəti, kondisioner, isitmə hər bir işlək vəziyyətdədir. Maşınımız təcil satıldığından qiymətdə də təbii ki dəyişikliklər olacaq. Razılıq yolu ilə həll olunacaq qiymət. Maşınımızın ümumi qiyməti 11.000 manat deyir sahibkarı. Təbii ki razılıq yolu ilə həll olunacaq. Maşın daha maşınla bağlı daha ətraflı məlumat üçün 070 200 53 41 nömrəsindən əlaqə saxlayarsınız.